Ne oldu? Vaziyet necədir? O özünə gəldi. Hə, ona sakitləşdirici iynə vurduq. İnşallah birazdan özünə gələr. İlahi, mən bunu ona necə deyəcəm? Allah səbir versin. Bir təhər başa salın. Batır. Necəsən, Dilnaz? Bu nə bəladır? Heç nə olmaz. Bu heç nəyə təsir eləməyəcək, narahat olma. Yox, təsir eləyəcək. Bağışla məni. Üzr istəmə, bu sənin günahın deyil. Mən günahkaram. Neçə dəfə demişdin ki, özünü qoru. Mən axmaq, dediyinin əksini elədim. Yaxşı olacaq. Allahın köməyi ilə yenə də hamilə qalarsan. Yox, məncə də halınmayacaq. Belə demə. Bu çətinliklə olmuşdu. Yox. Alınmışdı axı. Deməli, bu yenə mümkündür. Buna görə ruhdan düşmə. Yaxşı, hər şey yaxşı olacaq. Sən narahat olma. Sən niyə ağlayırsan? Yox, mən ağlamıram. Niyə ağlayayım? Batır. Biz indi neyləyəcəyik? Hər şey yaxşı olacaq. Buna dözə bilməyəcəm. Dözə bilməyəcəm. Belə demə. Bəsdir, Dilnaz. Yaxşı. Olan oldu, deməli qismətimiz buymuş. Qismətimizdə olsaydı, bu uşaq doğulardı. Deməli, bu bizə qismət deyilmiş. Bizim əlimizdən nə gəlir axı, Dilnaz? İlahi. Uşağımız olacaq deyə elə xoşbəxt idim ki. Sevincimin həddi-hüdudu yox idi. Bəsdir, Dilnaz. Biraz sakitləş, bizim evdə uşağımız var. Evdə bizi oğlumuz ümid gözləyir. Özünü ələ almağa çalış, normal həyata qayıt. Ümid ağlayır. Ağlama, bala, ağlama. Tez uşağı götür, ağlama. Tez. Ağlama, sakit ol. Can, balam, can. Gəl, oğlum, ümid. Sakit ol, ağlama. Bak, anan gəldi, gəlib çıxdı. Nə olub? Niyə qanınız belə qaradı? Nə olacaq, ana? İndi bütün sevgimiz, ümidimiz elə ümidə qaldı. Bu necə oldu, oğlum? Bayaq sən zəng vuranda az qaldı ürəyim dayansın. Yaxşı ki, ümid var. Mən bu uşaqla başımı qatıram. Heç demə, ana. İndi nələr çəkdiyimi bir özüm bilirəm, ana. Dilnaz, yəqin orada səs-küy salıb bütün xəstəxananı ayağa qaldırdı. Hə, elə oldu. Onu gözlə sakitləşdirdim. İndi necə olacaq? Nəyi deyirsən ki? Nə olacaq? O yenə hamilə qala biləcək ya yox? Bilmirəm, ana. Biz bu barədə danışmamışıq. Həkimlərdən bunun dəqiq səbəbini öyrənmədik. Amma dedilər ki, bu onun gələcəkdə ana olmasına ziyan vurmaz. Yox, oğlum. Bunun səbəbini araşdırmaq lazımdır. Gedib həkimlərdən soruşmaq, səbəbini müəyyənləşdirmək lazımdır. Uşaq düşməsinin müxtəlif səbəbləri ola bilər. Bəzən qadınlar bir də hamilə qala bilmirlər. Qulaq as, onsuz da o sonsuz idi. İndi bu lap çətin olacaq. Bəlkə də bundan sonra hamilə qala bilməyəcək. Xahiş eləyirəm, ana. İndi bunu danışmağın yeridir. Bu boyda dərdimiz var axı, ana. Yenə evə söz-söhbət salma.
Mən belə olacağını bilməzdim. Düşünürdüm, öz uşağımız olar. Qismət bu imiş, Batır. Biz qucağımızdakı uşağın qədrini bilməyib, onu qaytarmaq istəyirdik. Yazıq uşaq ortada tək qalmışdı. Allah buna görə bizi cəzalandırdı. Bəsdir. Lazım deyil, belə demədin, Naz. Burada bizim heç bir günahımız yoxdur. Bütün günah uşağın ata-anasındadır. Bir şeyi yadda saxla, Batır. Nə olursa olsun, mən ümidi heç kimə verməyəcəm. Heç vaxt, o mənim balamdır.